Dövlət Təhlükəsizlik Xidməti, Baş Prokurorluq və əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının birgə məlumatını diqqətinizə çatdırırıq. Aidiyyatı dövlət qurumları tərəfindən aparılmış axtarış araşdırma işləri nəticəsində 2022-ci il iyulun 3-də Kəlbəcər rayonu İstisu qəsəbəsindəki Yüzbulaq yaylağının ərazisində Azərbaycan ordusunun 2 hərbçisinə aid olduğu ehtimal edilən meyit qalıqları aşkarlanaraq götürülüb. Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi və Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibb Baş İdarəsinin Genetik Araşdırmalar Mərkəzində həyata keçirilmiş ekspertizalar nəticəsində qalıqların 3 mart 2022-ci ildə Laçın rayonunda yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən istiqaməti itirərək itkin düşmüş Azərbaycan ordusunun əsgərləri 2003-cü il təvəllüdlü Məmmədov Fərid Əjdəroğlu və Abdullayev Firdovsi Maysoğluna aid olduğu müəyyən edilib. Əskərlərin nəşlərinin tapılması ailələrinə elan edilib. Hazırda əskər Fərid Məmmədov və əskər Firdovsi Abdullayevin dəfni ilə bağlı zəruri tədbirlər həyata keçirilir.